Herkese salam dostlar, mən Samir. Bugün sizlərlə yepyeni bir mövzuyla daha qarşınızdayım. Bugün sizlərə video çəkəndə başıma gələn hadisələrdən danışacağım. Daha çox belə videoların gəlməsini istəyirsinizsə, təbii ki, bunu like edərəm, əmələ bildirə bilərsiniz və videomuza keçək. Mən Samir, bugün sizlər... Kamera düşmə, düşmə! Sayrıca salam dostlar, mən Samir. Bugün sizlərlə yepyeni bir mövzu ilə daha qarşınızdayım. Bugün sizlərə... Sayrıca salam dostlar, mən Samir. Bugün sizlərlə yepyeni bir mövzu ilə daha qarşınızdayım. Bugün sizlərə başıma gələn 4... Başıma yox, videoda başıma gələn 4 saat... 4 nədir? Hər şey salam dostlar, mən Samir. Bugün sizlərlə mən Samir bugün sizlərlə yepyeni bir mövzu ilə qarşınızdayım. Söndür kamerayı. Söndür. Ha, beynim. Kamera son. Öz özümə son. Beynim xarab oldu. Hər şey salam dostlar, mən Samir. Bugün sizlərlə yepyeni. Xahiş edirəm, kömək başqarafdı bunu. Hər kəs salam dostlar, mən Samir. Bugün sizlərlə yepyeni bir məlumatla. Baxım canım bir dəqiqə. Fuck you! Ay, böyle kolum tuttu, amına koyayım! Hadi kolu! Tok vurdu! Tok vurdu! Tak fırdı. Tak fırdı. Oh. Salam. Bugünlük bu qədər dostlar, sağ olun, salamat qalın və unutmayın, kanalıma abunə olsa çox sevinərəm, çox sağ olun ki kanalıma indiki insanlar da abunədir və öz dostlarınızı mənim kanalıma desəniz və kanalıma onlar da abunə olsa, siz də kanalıma abunə olsanız və kanalıma hər bir zaman abunə olaraq qalsanız və kanalıma abunə olsanız mən sizinlə qürur duyaram, çünki unutmayın, hamınız ürəksiz, ürəksiz gözlərəm, ürəksiz. Bugünlük bu qədər və unutmayın, kanalıma abunə olsanız. Hər kəs salam dostlar, mən Samir. Bugün sözüm getdi göldə. Sev su çıb gəldi. Ürəyimdən bir 3 litrin yarısını içmək gəldi. Gəlin içək. 1,5 sayılır da yəqin. 1 litr. İçirəm, baxın. Bunu hamısını içəcəm. İşte gidiyorum bir şey demeden arkamı dön. Oh, mədəm çıxmışdı. Hər kəs salam dostlar, mən Samir. Bu gün sizlərlə yepyeni bir mövzu ilə daha qarşınızdayım. Nə deyəcəm? Bu gün sizlərlə sizdə saqqız var? Yoxdur, bunu mənə atam alım. Hər kəs salam dostlar, mən Samir. Bu gün sizlərlə yorumlarda mahnı oxuyacağım. Daha çox belə videoları görməsini istəyirsinizsə, təbii ki, bunu like edərəm, əmələ bilərsiniz və videomuza keçək. Telefonu xara qoydum, hə? Telefon qaldırmış otaqda. Söyəyim, söyəyim, söyəyəcəm, bax, söyəyəcəm. Niyə? Söyəməliyəm də, söyəməliyəm. Gəl telefon gətirəm ondan sonra. 3 saat, mən də sənə kim gəl telefon gətirib qutarmışdım uca. Kamerə gətirdim, ama gətirmədim. Tamam, çünki onu mənə atamam. Dostlar, bu günlük bu qədər. Daha çox belə videoların gəlməsini istəyirsinizsə, təbii ki, bunu like edərəm, əmələ bildirə bilərsiniz. Və...
Bugünlük bu kadar. Unutmayın, hamımız ürəksiz. Bir de benim kanalıma öz dostlarınızı demeyi unutmayın. Sağ olun, salamat kalın.